Mənim yoldaşımın 68 yaşı olmuşdu və onun artıq pensiya yaşı doğrudan da keçmişdi. Amma inanırsınız ki, bu il onu yenidən baş həkim, deməli müqavilə ilə bir də işə qəbul edəndə o qədər çox sevindi ki. Və mən çox təəccüb qaldım, çünki mənim iki oğlum var qızım, daha doğrusu bizim iki oğlumuz var. Oğlanları yanvar ayında ataları ilə bu barədə çox uzun uzadı söhbət elədilər ki, ata, sənin artıq istirahat etmək vaxtındır. Çox zarafatçıl adam idi qızım. Gülə-gülə dedi ki, bax, toçna cümləni belə qurdu. Siz mənə baxarsınız, mən də xəstələrimə baxaram. Və bu adam hətta ikinci iş yerinə gedirdi. Düzdür, orada çox az bir, deməli, az bir cədvəl üzrə, onlar cədvəl üzrə işləyirlər. Amma gedirdi, sanqa çaldı. İndi düzdür, bu bir qədər yaxşı səslənməsə də mən ona necə dediyimi sizə çatdırım. Mən ona hətta deyirdim ki, sənin ora sərf elədiyin benzin pulu, maşın sərfiyyatı sənin maaşına belə dəymir. Bilirsən nə qəribə cavab verirdi mənə? Çox müşahidəçi insan idi. Deyirdi ki, şəhərin bu hissəsində və o hissəsində olan adamların arasında o qədər çox fərq var ki. Mən fərqli insanlar görürəm, fərqli həyat yaşayıram. Mən görəndə ki, bu adam öz işindən ləzzət alır, zövq alır, qızım, biz ona nə deyə bilərdik? Həm də başqa bir məsələ, əksinə. Mən oğlanlarım deyəndə də deyirdim ki, siz onu nəyə görə həyatdan məhrum eləmək istəyirsiniz? O adamın işi onun üçün həyatdır. Ayın 27-sində dedi ki, biraz özümü narahat hiss eləyirəm, elə bil qızdırıram. İlk gün biz heç birimiz buna diqqət yetirmədik. Qızım, 67 yaşında, 68 olmuşdu artıq. Bu insan bir dəfə iynə vurdurmamışdı. Mən onun heç bir dərman qəbul etməyinə şahid olmamışdı. Və biz belə çox yüngül yanaşdıq buna. Amma səhərsi gün baxdım ki, yox, gecə yenə də qızdırması qalxdı. Mən təlaşlandım. Bir qədər təbii vasitələrə əl atdıq, dağ moruğu, kək otu, gül xətmi, nə bilim, əvəlikli yemək və s. Çox yaxşı oldu. Tərlədi və qalxdı ayağa. Dedi, hər şey məndə yaxşıdır. 27, 28, 29-cu gün qızdırma. Bir də qalxanda mən çox qorxdum. Dönə-dönə təkid elədim ki, gəl biz bir yerə müraciət eləyək. Dedi, sən nə danışırsın? Məndə heç nə yoxdur. Ayın 31-də işə getməli idi. 30-unda da yenə də axşam qızdırma qalxdı bunda. Və mən gördüm ki, qızdırma artıq 40-a yaxınlaşır. 31-də onun ürək döyüntüsünü üstdən görəndə mən artıq qəti əmin idim ki, burada nəsə fərqli bir prosesdir. Çünki uzun illər tanıdığım bir insanda mən heç vaxt bu əlamətləri görməmişdim. Və işə zəngi vurdu. Səhv eləmirəmsə, Yusif həkimlə danışdı və o işə gəlməsini kateqoriki ona qadağan elədi. Dedi, çox xahiş edirəm işə gəlmə. Bu dəqiqə mən sizə, Zakir müəllimə dedi ki, bu dəqiqə mən sənə tibbi yardım göndərəcəm. Gəldilər və ondan yaxma götürdülər. Deyə-deyə, gülə-gülə oturdu, zarafat elədi. Hətta dedi ki, qızlara mən çay gətirəndə dedi ki, mən dedim ki, bəlkə qorxursunuz, içmək istəməzsiniz. Dedi, nə var ki biz, məndə nə var ki? Heç yaxına buraxmaq istəmirdi. İndi kimsə deyər ki, bu özü həkim idi, neucəri ilkin əlamətlərdən görmürdü. Çox sağlam idi. O qədər əvvəlcə bunu adi və deməli, asan keçirdirdi ki, qızım. Ayın 30-u, 31-i mən xüsusi bir resept üzrə ona özüm iynələr vurmağa başladım. İynə üçün kimə müraciət etdimsə, amma mən müraciət zamanı mütləq xəstənin temperaturunun, hərarətinin olmasını deyirdim.
hətta iki qat pul ödəməyimə baxmayaraq, üç qat ödəməyimə baxmayaraq hamı bizdən deməli üzrxahlıqla gələ bilmədiklərini söylədilər tibb bacılar. Sonra çox yaxın bir dostu var, Musa həkim. O da təcili tibbi yardımdan gəldi, evdə kardiyoqram elədi. Amma iynələrini özüm vururdum. Sonra biz getdik Ağciyər İnstitutunda rentgen olundu. Rentgen olunanda məlum oldu ki, ağciyərində iki tərəfli sətəlcə iltihabı var. Və özü də təəccüb qaldı. Dedi, əgər iki tərəflidirsə, mən nəyə görə hələ də ayaq üstə, belə asanlıqla, asan deyil deyə qızım, dözümlü insan idi. Başqa insan olsa onu çox ağır keçirdərdi. Hepsi Ağciyər İnstitutunda qaldıq. Mənim oğlum birinci gecə atasını tək qoymadı. Mən nə qədər dedim ki, mən qalacam. Anayam, övladım üçün narahat edim. Dedim ama, ana, mən bilsəm ki, burada tutacam, mənim başıma nəsə gələcək, mən yenə atamı tək buraxmaram. Yanında yatdı. İki gecə o yatdı, üçüncü gecəni mən qoymadım, özüm qaldım. Amma sonra çox diqqətlə baxırdım ki, mənim xəstəmdə irəliləyiş əvəzinə artıq onlar ona yəni oksigenin çatışmazlığı yaranır. Gecə çox çətin nəfəs aldı, xüsusilə uzananda. Və evdə ayın 31-də mən gördüm ki, qızım, öskürəyin forması dəyişdi. Bir qədər dərindən bəlğəmli gələn öskürək get-gedə tamamilə quru öskürəyə çevrildi. Qısa-qısa, quru və ara vermədən. Mən nəyə görə bu öskürəyin, ondan sonra xəstəliyin əlamətlərini xırda-xırda sizi yorə-yorə deyirəm ki, başqa xəstələr özlərinə qarşı, başqa insanlar, qızdırması olanlar özlərinə qarşı çox diqqətli olsunlar, əlamətləri görsünlər. Ayın 30-u, 31-i mən artıq əmin idim ki, mənim yoldaşımda fərqli əlamətlər var. Bu adi xəstəlik deyil, soyuqlama deyil. Bu virus ciyarı, bilirsiniz, bir növ fiksasiyaya uğradır. Mən gərginliyi görürdüm qızım. Amma qalib gələcəyinə inanırdım. 100% inanırdım mən. Sağlamlığına güvənirdim. Mən heç vaxt yoldaşımın 68 yaşı olduğunu yadıma belə salmırdım. Çünki həyatda o bunu göstərmirdi. Bir saniyə vaxt tapanda o məni narahat qoymazdı heç vaxt. O məni yığdı, dedi ki, klinikadan, gedişatdan məndə koronadır. O bunu mənə dedi telefonda və səsi də durur. Amma heç vaxt bizi narahat eləmədi, qorxutmadı. Amma özü də qalib gələcəyinə inanırdı. Çünki həmin anlarda o mənə bir kəlmə, son sözümü, nəsə vidalaşan bir insan kimi, nəsə başqa bir söz heç nə demədi qızım. Zakir müəllimgil qızım, dörd qardaş dördü də həkimdir. Onun bir qardaşı dəri həkimidir. Və o gün o bizdə dedi ki, bəli, onun işçilərindən biri deyibdir, amma mən buna əmin deyiləm. Deməli, hərarəti olan xəstə üzərinə çağırılıblar, amma Zakir həkim deyib ki, onun yardıma ehtiyacı var və gedib. Mən eşitmişəm bunu. Özündən eşitməmişəm. Sadəcə mən onun xarakterini də bilirdim ki, o eşitsə, görsə, heç vaxt dayanmazdı. Mən Ağciyər İnstitutunda həkimin zəhmətini heç vaxt yerə vura bilmərəm. Almışdır. Səhv eləmirəmsə, həkim Vasif həkim idi. Amma bu xəstələr tamamilə fərqli bir mühitdə müalicə edilməli idilər. Mən ona görə
onun oradan çıxarılmasını həm tələb etdim, həm də yollar axtardım. Amma Neftçilər xəstəxanasında o qədər yüksək səviyyədə mənim yoldaşım qayğılı əhatə olundu ki, onu sözlə ifadə etmək mümkün deyil. Bütün həkimlər tərəfindən və mən yadıma gəlir ki, dedilər ki, o biraz deməli, maska ilə oturmağa hövsələsi çatmır. Mən dedim, mənim yoldaşım hövsələli, çox səbirli insandır. Bəlkə ona siz xüsusi bir əsəb həkimi gətirəsiniz. Bəlkə biraz protokoldan kənara çıxasınız. Mənə dedilər ki, inanın, biz hər şeyi eləyirik. Şeyx deyibdir ki, şeyximiz Allahşükür Paşazadə, bu cür insanlar şəhiddirlər. Qızım, inanın, deyəndə indi də başının tükü qalxır ki, ay Allahım, heç təsəvvür eləyə bilməzdim ki, mənim yoldaşım o zirvəyə qalxar və bunu şeyxin dilindən eşidəndə mən tamamilə əmin oldum ki, bu həqiqətən belədir. Ancaq qızım, çox böyük dəstək görürüm. Demək olar ki, mənim həm vaxtım olmur indiki günlər, bu günlərdə, həm də ümumiyyətlə çox şeyi belə gözücü nəzərdən keçirdirəm. Biraz həssas adam olduğuma görə dərinə girib oxuya bilmirəm, ürəyim dözmür. Amma çox böyük dəstək görürəm. Biz yardım istəmədik özümüz. Oğlanları hər ikisi dedilər ki, biz atamızın bütün mərasimini özümüz təşkil etmək istəyirik. Onu xəstəxanadan sadəcə onlar çıxartdılar və dəfn mərasimi, hər bir şey oğlanlar tərəfindən təşkil edildi. İstər yer almaq və s. qızım. Amma rəsmi şəkildə mənə Səhiyyə Nazirliyindən ya hardansa bəlkə də edilib, amma məncə yox. Bəlkə də edilib, mənim diqqətimdən yayınıb, kimsə mənə deməyib, amma mən biləni yox, qızım. Mən əminəm ki, mənim yoldaşımın bir cəbhədə ölən əskərdən fərqli olmadığına, həm prezidentimiz, həm də Mehriban xanım dəyərləndirəcək. Və bu bizim özümüz üçün, qızım, çox böyük əhəmiyyət kəsb eləyir. Məni mənən rahatladar. Çünki həqiqətən də o insan özünü qoruya bilərdi, amma qorumadı. Cəsarətlə ölümün üstünə getdi. Yəni, haradasa bir hərarətli xəstəni görüb, onu müalicə etməkdən mi deyim, müayinə etməkdən mi deyim, imtina edə bilərdi. Amma eləmədi. İnsan həmişə nəyisə danışanda çox cəsarətlə danışır. Amma bu əməlin tətbiqinə gələndə bu heç vaxt asan olmur. Və mən bugün 35 il ərzində yaxşı tanıya bilmədiyim həyat yoldaşımla qürur duyuram. Bilirsiniz, adama həm təzə rəhmətə gedib, qızım, rəhmət sözünü ona yanaşdırmıram, adama çox çətindir. O da qala hələ təzə rəhmətə gedən bir adam haqqında danışmaq. Mən əslində çox həyəcanlanıram, qızım. Amma valla mənə elə gəlir ki, o avcansa qapımı açıb girəcək. Yəni, kimsə mənə deyər ki, bu yaşda qadın necə ölümə inanmır? Hə, inanmıram. İnana bilmirəm. Müzik